Salam dostlar. Bugünkü mövzumuz S300 sistemi olacaq. Keçək mövzuya. Əvvəla bu sistemin tarixinə nəzər yetirək. SSRİ Rusiya zenit raket sistemlərinin S300 ailəsinə məxsus sistemlərin inkişafına hələ 1960-cı illərdə başlanılıb. SSRİ silahlı qüvvələrinin ölkənin səmasını idarə olunan raketlərin və digər uçan vasitələrin kütləvi hücumlarından qorumağa qadir olan çoxqanadlı orta mənzilli sistemin formalaşdırılmasına olan tələbatı bu silahların yaradılması ilə nəticələndi. Hava hücumundan müdafiə və donanma üçün sistemlər, əsasən təyyarə və qanadlı raketləri, quru qoşun variantı isə raket əleyhinə müdafiəni təmin etmək üçün daha çox ballistik hədəfləri ələ keçirmək və məhv etmək imkanına malik olmalı idi. 1979-cu ildə SSRİ tərəfindən silahlanmaya qəbul edilən S300 orta mənzilli raket sistemi böyük sənaye və inzibati obyektlərini, hərbi bazaları və mərkəzi idarəetmə məntəqələrini düşmənin hava hücumundan müdafiə etmək üçün hazırlanıb. Sistem ballistik və qanadlı raket kimi hədəflərə qarşı da mübarizə apara bilir. 1979-cu ildə ilk variant qoşquda daşınan S300PT versiyası silahlanmaya qəbul edildi. Sistemin bütün elementləri avtomobillər tərəfindən daşınan təkərli nəqliyyat qoşquları üzərində yerləşdirildi. Texniki şərtlər sistemin 3 variantının hava hücumundan müdafiə üçün S300P, quru qoşunları üçün S300V və hərbi dəniz qüvvələri üçün S300F gəmi versiyalı sisteminin inkişafı nəzərdə tuturdu. Onların inkişafı əsas tərtibatçı Almaz Antey Aerokosmik Müdafiə konserni və onun tərkibinə daxil olan müəssisələr tərəfindən həyata keçirilirdi. S300PT hava hücumundan müdafiə sistemlərinin istehsalı 1980-ci illərin əvvəllərinə qədər davam etdi. 1980-ci illərin ortalarında sistem S300PT bir təyinatı olaraq bir sıra modernləşməyə məruz qaldı. 1982-ci ildə hava hücumundan müdafiə qoşunları tərəfindən S300S tipli özyerin versiya silahlanmaya qəbul edildi. Elmi Tədqiqat Elektromexaniki İnstitutu tərəfindən hazırlanan S300V uzaq mənzilli raket sistemi 1983-cü ildə istifadəyə verildi. Elmi Tədqiqat Elektromexaniki İnstitutu tərəfindən hazırlanan S300V uzaq mənzilli zenit raket sistemi 1983-cü ildə istifadəyə verildi. Gələk Azərbaycanın aldığı S300 sistemlərinə. 2007-ci ildə Azərbaycan Rusiyadan hər birində 8 ədəd atıcı qurğu və 200 ədəd 48 N6Y2 tipli idarə olunan zenit raketi olan 2 ədəd S300PMU-2 favorit hava hücumundan müdafiə diviziyonunun alınması üçün $300 milyon dəyərində müqavilə imzaladı. Sistemlərin tədarükü 2010-cu ilin yayında başladı və 2012-ci ildə tam başa çatdı. Bu sistemləri istifadə edəcək heyətlər də Rusiyada hazırlandı. İlk dəfə 2011-ci ilin iyunun 26-sında Bakıda keçirilən hərbi parad zamanı 3 ədəd 5B85T2 tipli atıcı qurğudan, 2 ədəd 5T58 nəqliyyat yükləmə vasitəsindən və 1 ədəd 30N6Y2 tipli tuşlama və işıqlandırma radiolokasiya stansiyasından ibarət S300PMU-2 favorit sistemi ictimaiyyətə nümayiş etdirildi. Əvvəla bir sistem alınırsa, bunun döyüş və təlim tətbiqi və burada olacaq heyətin necə hazırlanması çox vacib məsələdir. Təlim tətbiqi olaraq Türk Hərbi Hava Qüvvələri ilə ortaq təlim zamanı Türk Hərbi Hava Qüvvələrinə aid F-16 təyyarələri Azərbaycana aid S300PMU-2-nin hava sistemini yarıb keçmək istəsə də şərti olaraq bunu bacara bilməmişdilər. Döyüş tətbiqi olaraq isə 44 günlük Vətən müharibəsində Azərbaycan hava hücumundan müdafiə qoşunları S300PMU-2 ilə Ermənistan tərəfindən Mingəçevirə atılan Elbrus ballistik raketi müvəffəqiyyətlə vurmuşdu. Sevindirici haldır ki, bununla dünyada ABŞ-dan sonra ballistik hədəfləri məhv etmə təcrübəsi olan ikinci dövlət Azərbaycandır. S300PMU-2 favorit Rusiyanın S300PM-2 hava hücumundan müdafiə sisteminin ixracat versiyasıdır. S300PMU-1 sisteminin yeni modifikasiyası kimi təqdim edilən sistemin atəş məsafəsi 200 km-ə qədər artırılıb. 10 metrdən 27 km-ə qədər yüksəklikdə uçan hədəfləri sistemin aktiv məhv etmə zonasına daxildir. S300PMU-2 sisteminin tərkibinə daxildir. 83 M6 E2 idarəetmə komanda məntəqəsi, 6 ədəd 90 J6 E2 tipli zenit raket kompleksi, 48 N6 E2 idarə olunan
Zenit raketləri S-300 POMU-1 sistemi ilə eyni olan texniki dəstək vasitələri. S-300 POMU-2 sistemi hava hücumları barədə xəbərdarlıq edilərkən, hava hədəflərini 200 km-yə qədər məsafədə, strateji olmayan ballistik raketlərin isə 40 km-yə qədər məsafədə məhv edilməsinə, sistemə aid qurğuların modernləşdirməsinə, raketlərin idarə olunmasının və tuşlanmasının yeni algoritmlərinin tətbiqinə, modernləşdirilən 48 N6 E2 döyüş sursatlarının istifadəsinə, hava hücumundan müdafiə qruplaşmalarının tərkibinə inteqrasiya edilməsinə imkan verir. S-300 zenit raket sistemlərinin müxtəlif versiyaları Rusiyadan başqa Azərbaycan, Əlcəzair, Ermənistan, Belarus, Bolqarıstan, Venesuela, Vyetnam, İran, Hindistan, Qazaxıstan, Çin, Yunanıstan, Şimali Koreya, Suriya, Slovakiya, Ukraynanın silahlanmasında mövcuddur. Qeyd etmək yerinə düşər ki, Türkiyə Hərbi Hava Qüvvələrinin təlim zamanı Azərbaycan S-300 POMU-2 sistemlərinin müdafiə sistemini yarmaq cəhdi Türkiyənin S-400 sistemini almasında rol olmuşdur. Hava hücumundan müdafiə qoşunlarımızın arsenalında olan S-300 POMU-2 sistemi Azərbaycana hətta Ermənistan hava məkanını nəzarət etmək imkanı verir. Mövzudan biraz kənara çıxsaq da, 44 günlük Vətən müharibəsində Azərbaycan Ermənistan ordusuna aid S-300 PT hava hücumundan müdafiə sistemini Harov kamikadze pilotsuz uçuş aparatı ilə məhv etdiyini də xatırlatmaq istərdim. Düşmənin əlindəki S-300 PM və S-300 PS sistemi S-300-lərin ilk variantlarıdır. Müqayisə üçün demək olar ki, Azərbaycanın əlindəki S-300 POMU-2 ilə həm atəş məsafəsi, həm istifadə etdiyi raket olaraq Azərbaycanın əlindəki sistemdən daha geridədir. Bu qədər dostlar. Bəyəndinizsə like etməyi və kanala abunə olmağı unutmayın.